Biz müharibə heç vaxt istəməmişik, bu gün də istəmirik. Bizə müharibə lazım deyil, bizə torpaqlarımız lazım idi. Minsk qrupunun 28 ildəki fəaliyyəti Azərbaycan xalqına qarşı yönəldilmişdir. Onların yalançı vədləri və fəaliyyətsizliyi təsadüfi deyildi. Onlar məsələni həll etmək istəmirdilər. Onlar bu torpaqları ermənilərə vəd vermişdilər. Necə ki, Sovet dövründə erməni pərəz Qarbaçov və ondan sonra Yeltsin ermənilərə vəd vermişdilər bu torpaqları. Və Fransada, Amerikada həmçinin. Bugün də bizə qarşı baxın kimlər əsas, necə deyərlər, rol oynayır. Fransa və Amerika. Açıq demək lazımdır bunu. Daha çox Fransa. Və onlar da bilməlidirlər ki, bizim iradəmizin kənarında bu bölgədə heç bir məsələ həll olunası deyil. Hansısa səfirin Şuşaya gəlməsi bizə minnət kimi təqdim edilməməlidir. Gəlir gəlsin, gəlmir, heç lazım da deyil. Güya onların gəlib gəlməməklə nəsə dəyişir? Heç də dəyişmir. Burada, torpaqda söz sahibi bizik, bizim də siyasətimiz beynəlxalq hüquqa və ədalətə əsaslanır. Və əgər bugün yenə də görsək ki, Ermənistanda revanşistlər baş qaldırır, Fransa Ermənistana öldürücü silahlar verir, o silahların kritik həddə çatmasını görsək, onda bizdən heç kim inciməsin. Hər halda hər kəs bilir, biz nəyə qadirik, ordumuz nəyə qadirdir və iradəmiz nə qədər möhkəmdir. Heç kim bizim qabağımızda dura bilməz, heç kim bizə heç nə diktə edə bilməz və bizim daxili işlərimizə müdaxilə edə bilməz. Nəyə lazım biliriksə, onu da edəcəyik.